Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılarımız. Yaşamaq gözəldir, Ayır Bənin efirində yenə də öz zamanında qarşınızdadır. Bugün çox önəmli bir mövzunu müzakirə eləyəcəyik. Xüsusilə də uşaqlarda anadan gəlmə və sonradan qazanılma üz çənə problemlərindən danışacağıq. Gözəl bir mütəxəssisimiz olacaq studiyamızda. Biz danışdıqca tamaşaçılarımız arasında sualları yaranan insanlar ola bilər. Sizi də eşitməyə hazırıq, canlı yayımdayıq. Elə indidən etibarən nömrələrimiz aktivdir və rahatlıqla bizi yığa bilərsiniz. Zənglərimiz ödənişsizdir. Həm ölkəmizdən, həm də ölkə xaricindən rahatlıqla bizi yığmaq imkanınız var. Vaxt itirmək istəmirəm, mütəxəssisimizi studiyamıza dəvət edirəm, müzakirəmizə başlayaq. Belirlər üzrə fəlsəfə doktoru, ağız və üz çənə cərrahı Fərman Həsənov. Azərbaycan Tibb Universitetinin stomatoloji fakültəsini bitirib. Bir çox ixtiralar müəllifidir. Tələbə vaxtı stomatoloji kombayn, almacıq sümüyünün repozisiyası və fiksasiyası, o cümlədən çənənin ön çıxığının yerinə salınması üçün olan qurğunun patentini alıb və tətbiq edib. Müxtəlif ölkələrdə keçirilən beynəlxalq konfransların və kursların iştirakçısı olub. Avropa və Azərbaycan, ağız, üz çənə, həmçinin Azərbaycan implantologlar cəmiyyətinin üzvü, Türkiyə EDAP üzvü, AIT cəmiyyətinin, Türkiyə-Azərbaycan İlesan cəmiyyətinin, Azərbaycan Oral İmplantoloji Dərnəyinin üzvüdür. Azərbaycan Tibb Universitetinin ağız üz çənə cərrahiyyəsi kafedrasının dosentidir. Həmin şöbənin müdir vəzifəsində çalışır. Ağız üz çənə cərrahiyyəsinin ən ağır əməliyyatlarını icra edir. Doktorumuz artıq studiyamızdadır. Geniş bir təqdimatla təqdim elədik doktorumuzu. Xoş gəldiniz. Tibb elmlər üzrə fəlsəfə doktoru, ağız və üz çənə cərrahı, eyni zamanda dosent Fərman Həsənov bugün qonağımızdır. Öz sahəsinin ən yaxşı bilənlərindəndir və sözün əsl mənasında axtarıb tapmaq istəyəcəyiniz mütəxəssislərdəndir. Anadan gəlmə və sonradan qazanılan üz çənə qüsurlarından danışacağıq. Doktorumuz önəmli mövzulara toxunacaq və bu valideynlərin adətən övladları üçün sonalayıb, seçib, axtarıb tapmaq istədiyi mütəxəssislər olur ki, məhz Fərman doktor həmin mütəxəssislərdəndir. Bugün interaktivimizdə də bir sualımız var. Sualımı tamaşaçılarımıza təqdim edeyim, ardından müzakirəmizə başlayaq. Bugün belədir sualımız ki, uşağın barmağını sorması çənədə qüsurlara səbəb ola bilərmi? Adətən bu, az yaşlı olan uşaqlarda görülür. Doktorumuz proqramımızın sonuna qədər, sonuna yaxın bu sualı münasibətini bildirəcək. Hələlik isə sizin fikirləriniz bizim üçün önəmlidir. 81-854-də öz fikirlərinizi yazıb göndərin, görək nə düşünürsünüz. Doktor, anadan gəlmə və sonradan qazanılan üz çənə qüsurları. Anadan gəlmə dediyimiz üz çənə qüsurları nə ola bilər ki, biz bunu artıq bugün müzakirəyə qoyuruq və studiyamızda danışırıq artıq? Nədir bu qüsurlar? Demək olar ki, uşaqlar həyatın müxtəlif dövrlərində inkişaf mərhələsi keçirlər. Bəli. Həmin mərhələdən ən birincisi onun embrional dövrdə, ana bətnində olan dövrdə olan inkişaf gedişatıdır. Bədənin, orqanların qurulduğu dövrdür. Bəli. Bəzən uşaqlar doğrudan da bizim sahəmizə aid olan çənə yüz nahiyəsində anadan gəlmə qüsurlarla doğula bilirlər. Onlardan biz bilirik ki, anadan gəlmə dodaq bitişməməsi, anadan gəlmə damaq bitişməməsi, anadan gəlmə fistulaların əmələ gəlməsi, qulaq seyvanının deformasiyaları, qulaq seyvanının hətta demək olar ki, tamam dəliyin olmaması, bu kimi müxtəlif anadan gəlmə kistalarla filanla çox miqdarda demək olar ki, ana bətnində tam mayası qoyulmuş, kodu qoyulmuş problemlərlə doğula bilirlər. Qulaqlarda olan problemlərin də sizin sahənizdə həlli var, eləmi? Bəli, aydındır. Demək olar ki, dodaqda, çənələrdə, sifət skeletində bütün bunlar sizin sahənə hak edir. Doktor, bu sualımı çox qısaca cavablandırın, çox önəmlidir. Çünki hamiləlikdən başlayırıqsa, bu analarda sual doğura bilər. Hamiləlikdə hansı yanlışlar adətən belə anomaliyalara səbəb olur? Yoxsa keçirdiyi infeksiyalardır mı səbəb? Nə ola bilir? Demək olar ki, elmə bəlli olan bunlardan ibarətdir ki, burada irsi faktor, ən birinci irsi faktor rol oynaya bilər. İrsi faktordan sonra onun yaşadığı ərazinin radioaktiv göstəriciləri böyük dəxli var. Sonra ana bətnində olan dövrdə anaların həddindən artıq antibiotik qəbul eləməsi, müxtəlif tipli demək olar ki, kimyəvi preparatların qəbulu, pis vərdişlər, spirtli içki, siqaret istifadə olunması istər atada, istəyir anada bu vərdişlərin
uşaqların anadan gəlmə qüsurlarla doğulmasına səbəb ola bilir. Səbəb ola bilir. Aydın. Demək olar ki, bu ən önəmli məsələlərdən, səbəblərdən biri. Ən vacib səbəblər bunlardır kökündə dayanan. Adətən doktorumuzun bayaq vurğuladığı el arasında dovşan dodaqlılıq və qurdağızlıq kimi tanınan problemlər də daha çox nəslə bağlı. Valideynlərin xoşuna gəlmir deyə bəli, artıq bütün dünyada... Adını belə demirsiniz. Bəli, o anadan gəlmə dodaq bitişməməsi və yaxud da anadan gəlmə damaq bitişməməsi adlandırılır son dövrlərdə. Nə gözəl. Doktor, kimə necə xoşdursa təki belə olsun, amma o problemlərlə qarşılaşmasınlar. Ən böyük arzumuz bu olardı, amma qarşılaşarlarsa da bu problemin həlli necə olacaq? Adətən hətta elə problemlər olur ki, bu bir neçə dəfə cərrahi müdaxiləyə aparır uşaqları. Yəni, müəyyən yaş dövrlərində bunu siz məndən daha yaxşı bilirsiniz. Dəfələrlə cərrahi müdaxilələrə məruz qalırlar. Bu nə zaman və necə olur? Adətən, səhv etmirəmsə, içəridə damağın da hətta dərinində bir problemlər olur. Bunların da sonradan əməliyyatı aparılır. Ən bəsiti hansıdır və daha çox görüləni hansıdır, doktor? Gəlin, elə oradan başlayalım. Demək, belə uşaqlar doğulan zaman ən birinci dodaq bitişməməsi özünü göstərir ki, valideynlər nahaq yerə çox vahimələnirlər. Bəli, narahat olurlar. Bu təbiidir. Heç kim istəməz ki, onun evladı anadan gəlmə qüsurla doğulsun, dodaq bitişməməsindən doğulsun. O, ən birinci görünən ilə dodaq qüsurudur ki, o bir tərəfli və yaxud da iki tərəfli ola bilir. Hər iki halda bu əməliyyatların sonu, nəticəsi çox gözəl alınır. Valideynlərə ən birinci onu mən vurgulayıram ki, demək olar ki, narahat olmağa dəyməz. Demək olar ki, Allah Teala o toxumaların özünü saxlamış, ancaq yerini bir az dəyişir. Həkimlərin əli ilə o toxumalar yerinə yığılır və bu evlatlar normal qidalana bilir, normal danışa bilir. Onların estetik bu qüsurları görünmür, demək olar ki. Bəzən isə damaq yarığı ilə doğulur. Damaq yarığı onlar da hissəv olur. Həmi yumşaq damağın və yaxud da tam önlən arxaya qədər sərt damağın və yumşaq damağın hər ikisinin defekti ilə, qüsuru ilə. Daha dərin kəsiklər. Dərin, bəli. Belə halda da uşaqların demək olar ki, dodaqla birlikdə damaq yarığı və yaxud da tək biri olmaq şərti ilə də olan hallar olur. Doktor, yanaşmanız necə olur? Bax, məsələn, biz onu deyim, ana bətnindən bunlar görülürmü? Məsələn, UZI görə bilirmi bunu? Bəli. Görə bilir. Demək olar ki, elmin nailiyyətləri son dövrlərdə həddindən artıq yüksəlişi dövründə yaşayırıq. Nəinki o defektlərin, qüsurların görünməsi ana bətnində? Son dövrlərdə hələlik demək olar ki, bizdə, bizim ölkələrdə, yaşadığımız ölkədə aparılmasa da, bəzi ölkələrdə artıq o praktikadan keçirilir ki, ana bətnində o əməliyyatlar aparılsın. Artıq uşaq doğulan vaxtı artıq o qüsurla doğulmasın. Əminəm ki, tezliklə bizim ölkəmizdə də olacaq. Çünki biz cərrahlarımızla yenilikləri tez-tez müzakirə edirik. Bu da olacaq tezliklə. Doktor, bax, bir ana əgər bilirsə ki, yəni öz ölkəmizdən gedir söhbət, bir ana bilirsə ki, övladını bətnində daşıdığı körpəsində bu problem var. Bu, öz cərrahi müdaxiləyə olan həllini nə zaman tapacaq? Doğular doğulmaz, yoxsa hələ bir gözləyəcəyik, bir zaman keçəcək? Necə olacaq bizim yanaşmamız? Analar nəyə hazır olacaq? Çox gözəl bir momentə siz toxunursunuz. Evladı bu cür doğulan analar dərhal onlar çənə cərrahının və yaxud da plastik cərrahların yanına qaçırlar ki, mənim evladım belə doğulmuşdu, mən onu süd verə bilmirəm, onların əmmə problemi olur axı. Təbii. Dodağın dairəvi əzərləri yarıq olduğuna görə sora bilmir o. Bəli. Ən birinci qidalanma problemi, sonra estetik qüsuru valideynləri həddindən artıq narahat edir və onlar istəyirlər ki, həmin gün o əməliyyat olunsun. Əlbəttə, həmin gün də etmək olar, ancaq uşaqlar o zaman onların somatik vəziyyəti, onların o əməliyyata keçirmək üçün onların o vəziyyəti o qədər də yaxşı olmur axı. Yeni doğulmuş uşaqlarda o toxumaların özünün də çatışmazlığı olur. O toxumaları bir-birinə tikmək üçün gərək dəqiqlik lazım olur. O çox kiçik olduğuna görə. Hələ özünü tapmayan bir orqanizmdən gedir söhbət. Ona görə də biz dərhal valideynlərə deyirik ki, heç də narahat olmağa dəyməz. Hətta bizim bir qonağımız vardı, Türkiyənin plastik cərrahiyyə qrupasından. O doğrudan da düz vurğuluyordu. Belə valideynlərin birinə bir dəfə mənim yanımda 92-ci ildə dedi ki, o uşaqlar həddindən artıq valideyn sevər.
İstiqanlı, elə çok mi? Çok istiqanlı, valideyn sevər, qabiliyyətli və intellektual səviyyəsi yuxarı olan uşaqlar olur. Elə bil, bizdə el arasında elər bir tərəfdən alanda, bir tərəfdən verir. Həqiqətən. Bu kimi. Və türklər bilirsiniz ki, futbol çox sevdiyinə görə deyir ki, bu uşaqlar çox həddini artıq gözəl futbol oynayırlar. Və valideynlər əlbəttə belə olanda daha ruhlanırlar. Bəli, stimul alırlar bu sözlərdən. Bəli. Bir də ki, biz onlara o əməliyyat olunmuş uşaqların şəklini göstərəndə ki, bax, bu əməliyyatdan əvvəl belə idi, yeni doğulan sonrası budur, darıxmayın. Demək olar ki, artıq köhnə vaxtlarda, 20 il bundan əvvəl bu uşaqları 6 aydan sonra, 1 ildən sonra deyirdilər ki, əməliyyat olunsa daha yaxşıdır. Bəli. Ancaq indi o uşaqların əgər ümumi vəziyyəti imkan verirsə, hətta 3-4 ayından başlayıb əməliyyat eləmək olur. Aydındır. Lakin damaq yarıqlarını nisbətən uşaqlar daha bu daha biraz çətin əməliyyat, çox olduğu çətin üçün deməzdik. Olduqca dodaqdan biraz çətin əməliyyat olduğuna görə biz istəyirik ki, bu uşaqlar adətən normal, siz deyən kimi, bir həyata atılıb, normal qidalanıb, onun somatik vəziyyəti bizə imkan yaradan zaman eləyək. Yəni? 20 il bundan, 30 il bundan qabaq bu 4-7 yaş aparılması təklif olunurdusa, İndi? İndi isə onu hətta 1 yaşına, 1 yaşından əvvəl... Arada qaldırmaq mümkündür. Bəli, aradan qaldırmaq mümkündür. Əvvəllər bizlərdə bu qeyd olunurdu ki, gərək uşağın dişləri olsun ki, ona əməliyyatdan sonra qoruyucu bir lövfə qoyulsun ki, dişlərə fiksə olunsun. Aydın. Ancaq indi demək olar ki, bizim həkimlərimiz dünyanın başqa ölkələrinə o qədər inteqrasiya etmişdi ki, bəli, başqa ölkələrdə, Avropa ölkələrində olan praktikadan biz də bəhrələnərək artıq uşaqların dişləri çıxmamış, o lövfəsiz biz o əməliyyatların aparılmasının nail olmuşuq. Nə gözəl. Yeniliklər. Doktor, bu arada mən tamaşaçılarımıza bir daha vurgulayım. Canlı yayımdayıq və ekranda görürsünüz doktorumuzun çalışdığı tibb ocağının əlaqə nömrələri var. Götürüb bir yerə qeyd etməyi unutmayın. Adətən bu tamaşaçılarımız üçün sonra problem olur. Bizdən yenidən öyrənməyə məcbur olursunuz bu nömrələri. Ekranda göstərdik, nümayiş etdirdik və proqramımızın, müzakirəmizin sonuna qədər də o nömrələr aşkarane qalacaq ekranda. Götürün bir yerə qeyd edin ki, sonra sizin üçün çətin olmasın. Digər tərəfdə gördüyünüz isə canlı efirimizin nömrəsidir. Hər yerdən rahatlıqla və ödənişsiz bizi yığa bilərsiniz. Həm ölkəmizdən, həm ölkə xaricindən bizi izləyən həm yerlərimiz ola bilər. Götürün rahatlıqla yığa bilərsiniz. Biz bugün anadan gəlmə və sonradan qazanılan üz çənə problemlərindən danışırıq. Ola bilər ki, insanlara kənardan baxanda çox bəsit görünər, amma gördüyümüz bu nahiyədə o qədər problemlər olur ki, həm böyüklərdə, həm kiçiklərdə kifayət qədər cərrahi müdaxiləyə ehtiyac duyula biləcək cərrahi müdaxilələr aparılır və bugün Azərbaycanda bu əməliyyatların ən müasirləri artıq həyata keçirilir. Doktorumuz da o sahədə çalışan gözəl mütəxəssislərdən biridir və bugün tamaşaçılarımıza öz dəyərli məlumatlarını çatdırır. İlk olaraq dodaq və damaq problemlərindən başladığı uşaqların adətən bu anadan gəlmə özünü göstərir və bəzən valideynləri çox düşündürən, çox qorxudan, çox çəkindirən, hətta onları övlad sevincindən məhrum eləyən deyə bilərəm bir məsələdir. Amma heç də bunu deməyə dəyməz, bu hissləri keçirməyə dəyməz. Doktorumuz vurguladı ki, həmin uşaqlar həm ağıllı olurlar, həm də eyni zamanda niyə də övladımızın bir kosmetik görünüşünə görə bu sevincimizdən məhrum olaq axı dəyməz bugün tezliklə və rahatlıqla bu problemlər aradan qaldırılırsa. Doktor, bu problemləri yekunlaşdırdıq mı? Keçək fistulalara. Mən bir şeyi vurgulamaq istəyirdim. O qulaq seyvanının anadan gəlmə deformasiyalarını. Demək olar ki, çox zaman bu qulaq seyvanının o deformasiyalarına çox müraciət etmirlər. Nəyə görə? Qadınlar onu saçın altında gizlədirlər, kişilər o qədər önəm vermirlər. Ancaq demək olar ki, palaz qulaqlıq deyilən bir diaqnoz var ki, bəli, tipdə. Qulaq seyvanının iri olması, eləmi? Qulaq seyvanının iri yox, nisbətən önə istiqamətlənməsi. Çox zaman doğrusu bizim professional xəstəliyimiz var axı bu çənə cərrahlarının, plastik cərrahların. Bir toyda, bir yerdə, bir tədbirdə biz baxırıq ki, bir gənc gözəl oğlandı və yaxud da gözəl xanımdı, ancaq qulaqları problem palaz var. Qulaqlıdır. Bəli. Demək olar ki, bizim sahədə istəyir palaz qulaqlıq, istəyir də anadan gəlmə qulaq seyvanının büzüşməsi, deformasiyası kimi qüsurlar var ki, onlar demək olar çox sadə həll olunan bir məsələlərdir ki, bunlar da
sifətin görünən hissəsində. Təbii. Sizin yəni üzümüzü tamamlayır, bəli, yəni. Sizin verilişinizin adı yaşamaq gözəldir. Doğrudan da yaşamaq gözəldir, sağlam və gözəl yaşama ondan da gözəldir. Təbii ki, qüsursuz, kompleksiz, rahat. Bəli, o şanslarımız varsa bizim, nəyə görə də biz ondan istifadə etməməliyik? Demək olar ki, bizim ölkəmizdə siz vurguladığınız kimi həkimlərimiz çox yüksək ixtisaslaşmışdırlar. Bizim klinikamızda, kafedramızda bu kimi problemlərin sifətdə olan istəyir anadan gəlmə, istəyir qazanılmış qüsurlarını, deformasiyalarını aradan qaldırmaq mümkündür. Təbii ki. Buna görə də nə çəkinməyə, nə də ki, o komplekslərlə yaşamağa dəyməz. Əziz valideynlər, siz də qorxmayın və çəkinməyin bu vəziyyətlərdən. Qısa bir reklam fasiləmiz olacaq, ardından müzakirəmizə davam edəcəyik. Tibb elmləri üzrə fəlsəfə doktoru, ağız və üz-çənə cərrahı dosent Fərman Həsənov studiyamızın qonağıdır. Sualı olan tamaşaçılarımız canlı yayımı yığa bilərlər. Şəxsən görüşmək istəyən tamaşaçılarımız varsa, doktorumuzun çalışdığı tibb ocağının nömrələrini ekrana götürməyi unutmasınlar. İnteraktivimiz də var. Bugün uşağın barmağını sorması çənədə qüsurlara səbəb ola bilərmi deyə soruşuruq tamaşaçımızdan. 81854-ü fikirlərinizi yazıb göndərin. Proqramımızın sonuna doğru açıqlayacağıq cavablarınızı. Anadan gəlmə və sonradan qazanılma üz-çənə qüsurlarından danışırıq. Öncə müzakirəmizə dodaqda, damaqda görünən, eyni zamanda qulaqların problem yaratması uşaqların, gənclərin üzündə. Adətən insanlar bunlardan qaçırlar, ya kosmetik olsa da doktorumuz demişkən kişilər görünüşə əhəmiyyət vermir, xanımlar saçın altında gizlədir. Amma gizlənməyə ehtiyac yoxdur, çünki bunlar çox kiçik cərrahi prosedurlarla aradan qaldırılır və siz öz rahat görünüşünüzə qovuşmuş olursunuz. Anadan gəlmə qüsurların həm səbəblərini, həm də aradan qaldırma yollarını doktorumuz vurguladı. İndi danışacağıq qazanılan problemlərdən ki, bunlar da heç də az görünmür. Təəssüflər olsun, bu bəzən valideynlərin laqeydliyi səbəbindən də baş verir. Övladlarının sağlamlığına biraz laqeyd qalması səbəbindən də baş verir. Yəqin ki, haqq verərsiniz, doktor. Doğrudur. Buyurun, danışaq. Doğrudur. Demək, biz əvvəlcə danışdıq anadan gəlmə qüsurlardan. Bəli. İndi isə daha gözəl olardı ki, biz həyatda qazanılan deformasiya və yaxud da qüsurlardan başlayalım. Yəni, anadan olanda belə deyildi, sonradan yarandı. Elə düzünü gəlsəniz, valideynlər bəzən artıq 15 yaşdan yuxarı və yaxud da 20 yaşına qədər olan, daha artıq yaşları olan evlatlarını gətirirlər ki, doktor, bu uşağın əvvəlcə doğulan vaxtı sifəti tam yuvarlaq, qüsursuz idi, normal, heç bir çənənin qabağa çıxması və yaxud da əngin geridə qalması kimi belə problemlər yox idi. Dişləm pozuntusu yox idi. Biz axırıncı dəfə biz diqqətlə baxanda gördük ki, bu artıq həddi bulğa çatmış bir insandır, ancaq onun dişləmi, çənəsi demək olar ki, deformasiya. Doktor, çox üzr istəyirəm, monitorda da görüntülərimiz var. Gəlin, yaxınlaşaq zəhmət olmasa. Həm sizə, həm də tamaşaçılarımıza rahat olsun izah eləməyimiz. Burada biz breketlərlə aradan qaldırılmanı görürük, eləmi? Demək, ilk əvvəl bu pasientlərdə mütləq ortodontik müalicə aparılır. Ortodontik müalicə nə deyən şeydir? Nədir? Bəzi ola bilər ki, bizim tamaşaçılarımız... Təbii ki, hər kəsin tibbi biliyi yoxdur. Bəli. Demək, dişləmin normal vəziyyətdə olmayan insanları dişləminin üzərinə qoyulan lövfələr və yaxud da breketlər vasitəsilə gördüyümüz bu konstruksiya bərkidilərək orada olan o deformasiyanı düzləndirirlər. Əgər orada bununla mümkün deyilsə, əvvəlcə ortodontik müalicə aparılır, sonradan isə cərrahi müdaxilə. Gördüyünüz kimi bu xanımda sifətin aşağı zonası demək olar arxada qalmışdı. Sifətin orta və yuxarı üçdə bir hissəsi normaldır. Baxmayaraq ki, bu xanım iki uşaq anasıdır, insan həmişə istəyir ki, gözəl yaşasın, kompleksiz yaşasın, rahat olsun. Ona görə ortodontik müalicə aparıldıqdan sonra, ortodont həkimin antropometrik ölçülmələr aparandan sonra və ortodontik müalicə aparandan sonra biz əməliyyatımızı edirik. Əməliyyatdan gördüyünüz kimi, xanımın sifətinin aşağı üçdə bir hissəsi də öz yerindədir. Demək olar ki, çox məmnundur. Demək olar, çənənin deformasiyası və sifətin yanından və yaxud da önlən görüntüsü tam normaldır. Belə insanlar bəzən güzgüdə, foto şəkildə, bir də video şəkildə
o deformasiyaları daha çox hiss etdiklərinə görə daha çox kompleks yaşayırlar. Normalda görürsünüz, bu dişləm önə çəkilərək bu cür fiksə olunur. Bu əməliyyatların hamısı əvvəllər biz çənəni çölündən kəs yaparırdıq. İndi isə bu əməliyyatların hamısı ağız daxilindən gedir. Biz split osteotomiya deyilən əməliyyat var ki, biz iki dəfə artıq vaxt sərf eləyərək o çənələrin ağız daxilindən əməliyyatını aparırıq. Nə gözəl. Burada isə bu xəstədə gördüyünüz kimi burada daha ciddi görünür. Bəli, əksinə. Çənə öndədir, əng arxada qalmışdır. Doktor, buna səbəb nə olur? Məsələn, niyə insanın üz şəkli bu formanı alır? Çox doğru buyurursunuz. Demək olar ki, uşaqların süd dişləri ilə daimi dişləri dəyişirilən dövrdə, yəni bu təsadüf edir 6 yaş, 10 yaş arası dövrdə uşaqlarla çox ciddi olmaq lazımdır. Hansı mövzuda? Nə mənada? O mövzuda ki, uşaqlara ciddi fikir vermək lazımdır. Tez-tez onları uşaq stomatologunda və yaxud da stomatologlarında bu müayinələrə aparmalıdırlar ki, burada dişlərin yer dəyişməsi zamanı hər hansı bir dişin tez çəkilməməsi, süd dişlərinin, məsəl üçün, okkluziyanın açarı deyilən uşaqlarda 5-ci dişlər var ki, həmin o 5-ci dişləri tez çəkmək olmaz. O dişlər müalicə olunmalıdır, baxmayaraq ki, biz onları 6 yaşdan sonra... Doktor, çox üzr istəyirəm, say olaraq hardan 5-ci, hansıdır 5-ci dişlər? Demək, burada bu maketdə demək olar ki, süd dişləri yox, daimi dişlər göstərilmişdir. Uşaqlarda cəmsi 20 diş olur. Bəli. Burada düzdür 28 diş var, burada ağıl dişlərinə çıxmaq şərti ilə. Demək olar ki, uşaqlarda 6-cı dişlər olmur. 5-ci dişə qədər. Uşaqların süd dişi, 5-ci dişləri okkluziyanın, o dişləmin saxlamaq üçün çox dayaq nöqtələri, əsas dayaq nöqtələri onlardır. Söhbət o dişlərdən gedir. Bəli, bu dişlərdən gedir. Onları tez çəkmək olmaz. Əlbəttə, onları tez çəkmək olmaz. Bəzən çıxılmaz bir vəziyyət yaranır, o dişlərin dibində irinliklər əmələ gəlir, bizim elmi dildə desək, ciddi iltihab olarsa, periodontit və yaxud da periastilərlə, flegmon absesslərlə ola bilər, nəticələnər. Elə olan zaman onların çəkilməsi heç bir problem deyil. Ancaq bu uşaqlar iki qat nəzarət altında olmalıdır uşaq stomatologunun yanında ki, onda deformasiya gözləmək daha çoxdur. Bu şəkil ola bilər. Faiz etibarlə, bəli. Çox maraqlıdır. Ondan başqa, burada yenə də irsi faktor rol oynaya bilir. İrsi faktor görürsən ki, əmidə, dayıda, atadanada. Bu görünüş var. Biz ona elmi dildə makrognatiya deyirik. Aşağı çənənin önə çıxması. Bu əlamətlər valideynlərdən də keçə bilər. O deməkdir ki, valideyndə var deyə uşaqlarda olması lazımdır. Xeyr, valideynlərdə olan o deformasiya uşaqlarda dediyimiz yaşlarda süd dişləri ilə daimi dişlərin dəyişirilən dövründə onun o zaman üstünü almaq lazımdır ki, bu deformasiya artmasın. Çox sadəliklə o deformasiyalar aradan qaldırıla bilir. Lakin həddi bulğa çatan dövrdə çənənin cismi, onun sümüyü, dişlər o qədər formalaşmış olur ki, onları elə tezliklə istər xüsusi lövhələr taxmaq şərti ilə və yaxud da gördüyünüz kimi breket aparatı ilə o yerinə qaytarmaq olmur. Yəni, artıq ciddi. Bəzən çox kiçik deformasiyalar olanda biz kamuflaj deyirik. Yəni, yaxşılığa doğru istiqamət vermək alınır. Ancaq görürsən ki, çənənin mental hissəsi, bu gördüyünüz bu şəkildə kimi mental hissədə həmi artıq inkişaf... İstədiyiniz nəticəni alınmırsınız? Bəli, istənilən nəticə alınmır. Dişləm düzgün olsa da çənənin böyüklüyü görsənir. Təbii. Doktor, təqribən belə bir görüntü hansı yaşdan görünməyə başlayır artıq? Yəni, valideyn hansı yaşdan hiss eləməyə başlayır ki, artıq ciddi bir problem yaranıb uşağın çənə sümüyündə? Demək olar ki, 8-9 yaşda artıq özünü biruzə verir. Çox nadir hallarda uşaqların süd dişlərində hətta bu görünür, bu deformasiyalar. Valideynlər evlatlarını çox sevdiyinə görə çox vaxtı özləri onu hiss eləmirlər. Aydındır. Qüsurunu görmürlər. Onlar qüsurlu görmürlər. Heç kim öz evladını qüsurlu görmək istəmədiyi üçün. Onu gözünün qabağında daim olduğuna görə həmişə patientlərimiz bizə yaxınlaşında deyirlər ki, biz dayısı dedi, qonşumuz dedi ki, bu uşağın çənəsi biraz qabağa çıxmışdır. Kənardan olan insanın iradına görə. İradına görə onlar doğrudan da hiss eləmirlərsə də
Biz baxan kimi onun dişlərinin quruluşundan, əgər dişlərinin quruluşu, münövbət slaytda yəqin ki biz görəcəyik onu, dişlərinin quruluşu əksinə olur. Demək olar ki, ön dişlər, yuxarı dişlər, aşağı dişlərin üstünə gəlmək əvəzinə tərsinə olur. Burada biz sagital yarıq deyirik. Bu məsafə, alt dişlər, üst dişin arasındakı olan məsafə bəzən o qədər böyük olur ki, demək olar ki, 3 cm-ə qədər belə bir ciddi fərqlər olur. Belə uşaqlar, böyüklər danışığında demək olar ki, problem yaranır. Yəni, birinci, hərfləri düzgün deyə bilməyəcək, yaxşı danışa bilməyəcək. Hərfləri, sözləri düzgün tələffüz etməsi üçün baxırsanız yanından görüntüsünü, nə qədər məsafə var. Demək, dil də ora çıxır, bəzi sözləri pəltək kimi danışır. Üstəlik, dişləyə bilmirlər. Dişləmək söhbəti yoxdur. Yəni, bu məsafə ilə necə dişləmə alınsın? Bu məsafədən dişləyə bilməz. Ona görə də onlar, bu pasiyent dişləmək nə olduğunu bilə bilməz. Yalnız o, qida qəbuləndə arxada bir-biri ilə kontakt verən, bir-iki dişlə o çeynəmək məcburiyyətində olur. Yəni, hələ çeynəmə də burada tam olaraq həyata keçirilməyən, çeynəmə də hələ rahat deyil. Nəinki dişləm? Burada dişləmin görüntüsü bir. Dişləm normal olmayanda biz bilirik ki, birinci həzm traktının ümumdə dişlər, ağız deyil. Başlanış dişləmdir. Dişlərlə qidanın parçalanması lazımdır ki, mədə bağırsağımız daha böyük əziyyətə düşməsin. Doktor, adətən belə bir problemi nə zaman əməliyyat etmək vaxtındadır deyirsiniz? Demək olar ki, əgər ortodontik müalicə vasitəsi ilə bu uşaqlarda bu deformasiya aradan qaldırılması mümkün olmursa, biz belə zamanda deyirik ki, bu əməliyyatın olunması 18 yaş, 17 yaşda artıq inkişafın dayandığı dövrdə aparılsın. Ancaq ona qədər biz gözləməli deyilik. Demək olar ki, bəzi həkimlər və yaxud da qeyri-ixtisas sahibləri deyir ki, bunu hələ əməliyyat eləmək olmaz, gözləmək lazımdır. Ancaq gözləməyin yeri yoxdur. Bəlkə biz heç əməliyyatdan qaçdıq. O qədər... Bu da mümkündür. 9-10 yaşında olan zaman xüsusi ortodontlar çox istifadə edirlər. Lövhələr var ki, onun vasitəsilə uşaqlarda az yaşında onun qarşısını almaq tamamilə olur. Elə vaxt var ki, həmin o breketlərə yapışdırılan o aparatlar vasitəsilə onun tamam aradan qaldırılması mümkün olur. Lakin deformat səddindən artıq özünü bürüzə verdikdə o mümkün olmayanda bir cərahi müdaxilə müraciət etmək. Məsələn, niyə o sualı verdim? Tutalım, ola bilər ki, gənc yaşlarında, yeni yetmə yaşlarında bir uşağa o diqqət olunmadı, keçdi, heç yəni valideynlər də, kimsə də demədi, yəni üzəri çıxarılmadı bu problem olaraq. Amma bir 30 yaşında bir gənc güzgə baxanına deyir ki, yox, istəmirəm mən belə görünüm, gedirəm əməliyyat olmağa. 30 yaşında onu əməliyyat etmək sizin üçün rahatdırma və nəticə nə olacaq? Demək olar ki, bu istənilən yaşda o əməliyyatı etmək olar və o pasiyentin istəyindən asılıdır. Aydındır. Əlbəttə, dişləri itirilmiş dövrdə bu əməliyyatı eləmək bir az da problem yaşadır. Diş çərgəsində defektlər çox olduqda daha çox problem yaşanır. Bizim elə pasiyentlərimiz var ki, onlar evlənmək vaxt çatanda, ərə getmək vaxt çatanda görürsən ki, bu problemi daha çox düşünməyə başlayırlar. Bizim o qədər pasiyentlərimiz var ki, bizim klinikaya gələndə kafedramızda deyirlər ki, yəqin bu cavan oğlan evlənmək fikri var. Artıq indi yadına düşübdür. Bəli, bizim həddinə artıq çox belə pasiyentlərimiz var ki, həmi o dövrdə elə xanımlar var ki, 2 uşaq anası, 3 uşaq anası artıq neçə il evli, ancaq gözəl yaşamaq istəyir. Gözəl görmək istəyir, hərkəsin haqqıdır. Həyatın istənilən yaşında bu mümkündür. Əlbəttə, kiçik yaşlarda yaxşı olar ki, onu ortodontik yolla, ancaq böyük yaşlarda mümkünsüzdür. İstənilən formada... Yəni, cərrahi müdaxiləyə getmək istəmirsinizsə, ya da övladlarınızın cərrahi müdaxiləyə getməyini istəmirsinizsə, bunu hiss eləyər eləməz həkimə getməlisiniz. Bəli, vaxtında. Yəni, ən azından çalışaq, buna cəhd eləyək. Bəlkə bu cərrahi müdaxilə olmadan da aradan qalxacaq. Bu olmazsa, yəni,
alınmazsa istədiyimiz nəticə o zaman cərrahi müdaxiləni düşünərik. Doğru. Adətən valideynlərimizin qorxduğu bir tərəfdir cərrahiyə. Nə özləri üçün, nə övladları üçün bunu arzulamırlar. Buna görə də bu müdaxilədən qaçmaq istəyirsinizsə vaxtında müraciət lazımdır. Burada nə görürük doktor? Burada da gördüyünüz kimi pasientimizin çənəsində qabağa çıxmaq, əngin geridə qalması görünür. Hətta burada yumşaq toxumalarda da özünü göstərir. Bəli. Alt dodaq qabaqda, üst dodaq arxada. Hı-hı. Burunun bu hissələri biz köpək çuxurlar deyirik. Köpək çuxurlar arxada qalmış. Hı-hı. Və burada da yenə eyni ilə əvvəlki pasientlər kimi problemlər, danışıq problemi, qidalanma problemi, estetik görüntü problemi. Hı-hı. Və bu isə müdaxilədən sonra, çox fərqlənir. Demək, üz şəkli çox dəyişir. Bəzən biz tək aşağı çənədə kəsilib arxaya ötürülməsi yox. Həm aşağı çənənin kəsilib arxaya ötürülməsi və əngin kəllə skeletindən aralanaraq önə dartılması əməliyyatı eyni zamanda aparılır. Əməlli başlı burada bir prosedur. Bəli. Demək olar ki, valideynlər əməliyyatdan sonra dəhşətə gəlirlər ki, tanınılmaz bir dərəcədə həqiqətən şəkildə məsələn üzü görünməsə də, yəni üz quruluşunun, üz şəklinin nə qədər ciddi formada dəyişildiyini görürük. Doktor, çox üzr istəyirəm, qısa bir reklam fasiləmizin zamanıdır. Ardından biz müzakirəyə davam edəcəyik. Sual yaranan tamaşaçımız varsa, buyursun, eşitməyə hazırıq. Canlı yayımdayıq. Reklam fasiləmiz çox qısa olacaq. ARB-də qalın, yaşama gözəldir izləyirsiniz. Biz müzakirəmizə davam edirik. Üz və çənədə anadan gəlməz və sonradan qazanılan qüsurlardan danışırıq. Anadan gəlmə qüsurlar nə qədər valideynləri narahat eləyirsə, sonradan qazanılan qüsurlar da bir o qədər həm şəxsin özünü artıq, eyni zamanda valideynlərini yenə narahat eləyir. Hətta doktorumuz bir zarafatyana da olsa dedi ki, artıq bizə müraciət edəndə deyirik, deyəsən, hə, ya ərə getmə, ya da evlənmək vaxtıdır, ona görə gəlmişsiniz. Yəni, gözəl görünmək, gözəl yaşamaq bütün insanların haqqı və hüququdur. Yəni, hər kəs gözəl görünmək istəyir və bu da mümkündür. Hətta doktorumuz reklam fasiləsində bir əhvalatı da paylaşdı mənimlə. İstəyərdim, tamaşaçılarımızla da paylaşsın. Buyurun, doktor. Doğrudan da sifətdə olan hər hansı bir qüsur, bəcərlik daha çox nəzərə çarpır. Təbii. Başqa nahiyələrdə paltarın altında qalan o qüsurlar hamısı sifətdə... Yəni, qolumuzda bir yanıq ləkəsi olsa, qol uzun bir şey geyinərək, onunla da keçib gedər. Bəli. Amma üz bizim özümüzün təqdimatımızdır. Ona görə də demək olar ki, ən çox plastik əməliyyatlar, görürsünüz, sifətdə aparılır, burunda aparılır, qulaqda aparılır. Üz plastikası daha aktualdır. Hətta yaşlaşan insanlar... Qırışlarının götürülməsi üçün lifti operasiyalarını elətdirilər. Onun kimi bir dəfə bizim bir pasientimiz gəldi. Deyir ki, mən sizin yanınızda olmuşam, biz sizdən həmişə razı qalmışıq. Bəs indi mən qızımı gətirmişəm. Qızım nişanlıdır, ancaq nəsə bunun çənəsində, bayaq göstərdiyimiz kimi, biraz çənəsində uzunluq var. Bu qaynananın heç xoşuna gəlmir, buna söz vurur. Ona görə elə ola bilərmi ki, biz bir ay müddətində bu qızımızın çənəsini əməliyyat eləyək, sümük plastik əməliyyat eləyək və deformasiya aradan qalxsın. Biz baxdıq, gördük ki, burada çox cüzi ortodontik müalicəyə ehtiyac var, eləmək olar. Bəzən o mümkün olmur, ancaq bu qızın bəxtindən demək olar ki, dişləm normal parabolik quruluşda olduğuna görə bu əməliyyatı eləmək olar. Və anası dedi ki, məhrəmli ayında biz demişik ki, nişanlı olan zaman məhrəmli ayında gəlməyə icazə yoxdur, olmaz. Və gəlmişik hüzurumuza, xahiş edirik bu qızın çənəsindən bu əməliyyatı eləyin. Doğrudan da biz ölçdük, piçdik, orada biz diaqnostik modellər əldə edirik, ölçüb biçirik, nə qədər biz çənəni arxaya ötürməliyik, dişləmin normal oturması lazımdır və sifətin yumşaq toxumaları yerində oturmalıdır. Xoşbəxtçilikdən bu parametrlər hamısı doğru düzgün gəldiyinə görə biz xanım qızın əməliyyatını elədik. Bir 4-5 gün xəstəxanada qaldı. Sonradan biz göndərdik. O ağızda biz əməliyyatdan qabaq breket olmayan zaman xüsusi şinalar var. Vasiliyev şinası deyirlər. Bu eyni ilə breket oxşar bir şeydir. Çənə sınıqlarında qoyuruq biz onu. Çənələr sınan zaman. Həmin ondan fiksə elədiyimizə görə, ağız daxilindən getdiyimizə görə çöldən kəsik yoxdur, heç bir çapıq deformasiyası yoxdur. Ağız daxilindən getdiyimizə görə şinalar ağızın içərisində 25 gündən sonra nişanlısı ilə gəldi bu xanım qız və
Əlbəttə, xanım qızın sifətində tam aktor, razıdır. Tam razıdırlar, qaynana da razıdır. Makroqnatiya yoxdur. Nə gözəl. Dişləm yerində sifət tam dairəvi, normal bir ortognatik dişləmə malikdir. Yəni, kimisə iradından məruz qalmaya da bilərsiniz. Heç nişanlısının da xəbəri olmadı. Anası dedi ki, biz çənəsində aparat qoydurub onu düzəltdirmişik, breket qoydurmuşuq da zaten. Yəni. Bu bir aya əmələ gələn şey deyil, ortodontik malicə ilə. Ancaq cərrahiyə ilə bir neçə saatda əll olunur. Şinə söküldü, xoşbəxt yollandılar. Hər iki tərəf xoşbəxt oldu. Hər iki tərəf, bəli. Deformasiyadan qalxdı. Doktor, şişlərlə də bağlı bir qədər danışaq. Bu insanların çox qorxduğu bir tərəfdir. Adətən şişlər deyəndə insanlar tez bir zamanda onkologiyanı düşünürlər, təəssüflər olsun. Bəlkə də bu insanlar arasında çox görüldüyündən də qorxu yaradır, o da ola bilər. Yəni, bayaq çox təsadüf hallarda bunu eşidərdik, amma bugün bəlkə də hər ailədə bir onkoloji xəstəyi tarixçisi var. Ekranda gördüyümüz nədir, doktor? Mən birinci ona giriş vermək istəyirəm, sizin sualınıza görə. Demək, bir neçə il, 20-25 il bundan öncə bizim əhalimizdə də stomatoloji aspektdən özlərinə fikir verməyən insanlar çox idi. Bəli. Demək olar ki, dişləri vaxtında müalicə elətdirmirdilər, vaxtında çıxartdırmırdılar. Hər hansı bir tibbi stomatoloji manipulyasiya lazım üçün onları vaxtında eləmirdilər. Bəli. Və problemlər yaşanırdı. Çənənin təkcə şiş xəstəkləri yox, çənələrdə elə kistalar əmələ gəlir ki, çənənin sümüyünü tamamilə dağıdır, çənə öz-özünə sınmaq dərəcəsinə qədər gəlib çata bilir. Demək olar ki, indi ölkəmizdə stomatoloji xidmətin yüksəlməsi, insanların daha diqqətli yanaşması, sosial şəbəkələrdən, yaxşı mütaliyədən sonra hamı dişlərinə doğru düzgün qulluq eləyir, vaxtlı vaxtında müraciət eləyir. Ötən illərdəki qədər indi bizdə dişlərin problemlərindən yaranan osteomielit kimi belə xəstəliklər, çənələrin kistası, öz-özünə spontan sınıqları, bu kimi xəstəliklərdən biz uzaq. Ancaq doğrudan da elə xəstəliklər var ki, o qaçmaq mümkün deyildir. Onun bəlkə də kodu ana bətnində qoyulmuşdu, kimyəvi fiziki qıcıqlar var, yaşadığımız dövrün ekologiyası var, səbəb bəlli olmayan xəstəliklər vardır ki, o qaçmaq mümkün olmayan vaxtlar olur. Təhlükəlidirmi, doktor? Demək olar ki, təhlükəli xəstəliklər də var. Əgər tez müraciət olunursa, tez qarşısı alınırsa, hər hansı istəyir müalicə vasitəsi ilə, istəyir cərrahi müdaxilə vasitəsi ilə, hər bir bu kimi problemlərin tez ilkin stadiyalarında müraciət edən zaman daha yaxşı effekt alınır, daha tez biz xəstənin sağalda bilir. Doktor, monitorda gördüyümüz məsələn bu görüntü bu şəxsə bir narahatlıq veribmi? Niyə müraciət edib? Demək, bu patientkamız bizə 6 il öncə müraciət eləmişdir. Patientkanın heç bir şikayəti yox idi. Yalnız o əllənəndə sifətində, sifətin o çənənin bu nahiyyəsində qabarıqlıq hiss eləmişdir. Hətta burada bu dişlərində ağrı hissiyatı da yoxdur. Normal çeynədiyini bizə bilir. Baxmayar ki, dişin kökünə kifayət qədər yaxındır. Bəli, dişlər yerində. Ancaq demək olar ki, çənədə belə bir xoş xəstəli bir törəmə var. Biz onu əlbəttə əlləmək, yoxlamaqla yanaşı, biz dərhal ya rentgenoloji müayinəyə müraciət edirik, ya kompüter tomografiyasına müraciət edirik ki, həmişə mən deyirəm ki, Allah rentgenə rəhmət eləsin. Rentgen bizə elə bir qurğular, belə bir icad eləyib ki, artıq biz bu defektləri, qüsurları, hər hansı bir xəstəkləri çox tezliklə aşkar edə bilər. Rentgen müayinə vasitəsilə, kompüter tomografiyası vasitəsilə, ultrasəs müayinəsi vasitəsilə. Deməli, bu xəstənin bu görüntüsünə görə biz xəstəyə cərrahi müdaxilə təklif etdik və cərrahi müdaxilədə biz əvvəlcə düşünürdük ki, biz şişin götürülməsi və çənənin aşağı kənarını saxlamaq şərti ilə əməliyyata gedək. Yalnız əməliyyat zamanı gördük ki, biz o düşündüyümüz sağlam hissə də demək olar ki, sümüyün osteoporozuna və yaxud da sümüyün şiş toxuması ilə zədələnməsinə gətirib çıxarmışdı. Ona görə də biz məcbur qaldıq çənənin həmin hissəsini kəsib götürməyə. Biz nə qədər tez biz bu müdaxiləni eləsək, əlbəttə o qədər daha yaxşıdır.
biz sağlam sümükdən də kəsirik ki, biz orada residivlə qarşılaşmayaq. Doktor, burada onkologiyanın inkişaf etməsi nə dərəcədə? Biz onu əvvəlcədən proqnoz verə bilmirik. Hı. Yalnız biz o pasiyentin əməliyyatından sonra histoloji müayinədən və yaxud da əvvəlcədən götürülmüş o biopsiya nəticəsinə uyğun olaraq onun cavabını verə bilirik. Aydındır. Ya əvvəlcə əməliyyatdan qabaq, ya da sonra. İkinci və yaxud da hər iki halda. Aydındır. Götürülür və gördüyünüz bu rekonstruktiv lövhə ki var. Hı-hı. Bu götürülən çənənin yerində. Çənənin götürülən yerində. Hı-hı. Çənənin o ağırlığını daşımağa, çeynəmə zərləri ən güclü zərlərdir çənədə. Bəli. Onların ağırlığını daşımaq üçün belə bir qalın lövhə qoya bilirik. Bu lövhə titan metalından, şuruplar da, vintlər də deməli ki, titandan düzəldilmiş və tam indiferent bir material olduğuna görə xəstənin heç bir demək olar ki, gələcək metallozuna və yaxud da orada oksidləşməsinə, korroziya nəticəsinə nəticələnə bilmir. Aydın. Ona görə belə bir lövhə qoyuruq. Sonra ya əvvəl dərhal və yaxud da 6 ay sonra biz gördüyünüz kiçik lövhələr və vintlər vasitəsilə qalça sümüyünün tinindən sümük transplantantı götürərək həmin defekti bağlayırıq. Bu sümük cinayəsində bərpa eləyirsiniz. Bəli. Biz, sonra bu vintlər çıxarılır mı? Biz deməli histoloji müayinənin nəticəsindən gördük ki, burada bəd xəstəlik iş yoxdur. Aydın, arxayınıq. Və növbəti etapda biz o vintləri çıxardaraq, lövhələri, sümük artıq bir-biri ilə bitişmişdir. Aydındır. Qaynaşdı artıq. Bəli, artıq sümük bitişmişdir bir-birinə. Biz o lövhələri, kiçik lövhələri götürdük. Aydındır. Biz istəsək bunu da götürə bilərdik. Bu böyük lövhəni də götürə bilərdik. Niyə götürmədik? Demək olar ki, o müdaxilə, o lövhənin götürülməsi bizim əvvəlki müdaxiləmizə bərabər bir müdaxilədir. Bu gedişatda mən sizə göstərəcəm ki, biz xəstənin sifətində əlavə çapıqlar, kəsiklər aparmaq istəmədiyimizə görə. Aydın. Və çənənin implantı möhkəmliyi üçün xidmət eləyir, təsirsizdir, tam indiferent bir metal material olduğuna görə. Aydın. Ömrünün axırına qədər də o metalla yaşayabilir. Və bu implantların qoyuluşudur mu? Sonradan biz, deməli, həmin o köçürülmüş sümüyün üzərinə dental implantlar qoyuruq. Tamamilə bərpa olunur həmin ərazi. Tamamilə çənə demək olar ki, bərpa olunur. Biz növbəti slaytda onu görə bilərik ki, ağız boşluğunda, demək, bir də keçək. Demək, implantların üzərinə qoyulmuş abatmenlər deyilən bir hissələr var ki, ağız daxilində yonulmuş dişi əvəz eləyən bir detallar bağlanılır. Bəli. Və sonrakı slaytda mən onu sizin nəzərinizə çatdıracağım. Artıq dişlər də yerinə qoyulmuşdur. Xanım özünü dişləməsində, qida qəbulunda tam rahat hiss eləyir. Demək olar ki, o kompleksdə yaşamır. Tamam. Çox önəmli bir momenti sizin nəzərinizə çatdırmaq istəyirəm. Biz bu əməliyyatın hamısını ağzın içərisində işləmişik. Çöldən gördüyünüz kimi bir kəsik yoxdur. Yəni, bu qədər prosedurun keçdiyini heç də hiss eləməzsiniz. Hər biri qapalı ağız içindən aparılıb. Burada bir slayt da var, o yandan çəkilib. Gördüyünüz kimi biz adətən əməliyyatı bu sahədən aparırıq. Bəli. Orada da bizim bir çapığımız yoxdur. Həmin proseslər bu nahiyədə aparılıb. Bəli, həmin nahiyədə çənənin sağ cismi nahiyəsində aparılıb. Demək olar ki, sifətdə çapıq yoxdur. Heç bir iz. Ağızda dişlər yerindədir. Və problem də aradan qalxıb. Vizyat çənə oynağında problemi yoxdur. Və burada ən önəmli işlərdən biri də biz çənənin içərisindən onu sinir keçir. Həmin sinirin saxlanması şərti ilə. Hətta siniri belə zədələmədən bu prosesləri həyata keçirmişsiniz. Yəqin ki, indi bəlkə də dinləyicilərin içərisində bir nəfər var. Biz 5 gün bundan əvvəl eyni ilə belə bir əməliyyat eləmişik. O, yəqin bizə eşidir. Onun da çənəsində belə bir problem vardı. Biz onun üçün biraz da sürətli etdik. Demək, onlar da bizə imkan verirdi ki, biz o əməliyyatı bir dəfə eləyək. Həm rekonstruktiv metal lövhə qoyulması, həm qalça sümüyünün götürülərək köçürülməsini eyni bir əməliyyat zamanı eləmişik. Hələ də onun, demək olar ki, itkilər sökülməmişdi. O da itkilər sökülməsi ərəfəsindədir. Ümidvarıq ki, biz bu pasiyentlərimizdə olduğu kimi
Orada da müsbət nəticə. Bəli, müsbət nəticə. Arzulayırıq. Həmişə sizə peşə uğurlar arzulayıb doktor. Efirimiz yavaş-yavaş yekunlaşmaq üzrədir. İnteraktivimizdə bir sualımız var idi ki, uşaqların barmağının sorması onlarda ağız deformasiyalarına, çənə deformasiyalarına gətirib çıxarar mı? 35% insan bəli deyə cavab verib sualımıza. 24% xeyir qalanlar isə neytral yanaşıblar. Çox böyük faiz neytral yanaşıb. Aidiyyatı var mı doktor? Çənə deformasiya olar mı uşaq barmağını çox sorarsan? Mən belə görürəm, siz bugün məni bir ekspert kimi də çağırmışsınız. Təbii. Doğrudan da mənim iş praktikama görə və stomatoloji sahədə çalışdığıma görə mən bu suala doğru düzgün cavab verməyə imkanım çatar. Buyurun. Uşaqların barmağını əmməsi... Soska birlikdə biz əmzik əmməsi, əlbəttə bu deformasiya səbəb olur. Xüsusən də əngin frontal dişlərinin önə qabağa çıxması problemləri yaşanır. Sanki özünü daima bir qabaq dişlərində yanlış bir masaj edər kimi dişləri önə doğru istiqamətləndirir uşaq özəlliklə. İkinci sual ola bilər. Bəs uşaqları sakitləşdirmək üçün ona əmzik verirlər. Bu nə olsun? Yəni? Doğrudan da bu biraz mübahisəli bir məsələdir. Doğrudan da uşaqların sakitləşməsi üçün həddindən artıq önəmi var. Bəli. Hər birimiz onu bilirik. Həmin əmzik əmməyən uşaqlar görürsən daha nadinc olurlar, rahat yatmırlar. Bəli. Suluqluq eləyirlər. Amma istənilən halda bu qaçındırmaq lazımdır. Yəni maksimum uzaq tutmaq da bir fayda var. Doğrudur. Hətta mən öz nəvəmdə onun o deformasiyanın olduğunu gözümün qarşısında görmüşəm və onu tez boşlatmaq məsələsi. Aydın, tez bir zamanda qurtulaq əmzikdən. Tez bir zamanda hər hansı bir vasitə ilə uzaqlaşdırmaq daha doğru olardı. Doktor, təşəkkür edirəm sizə. Çox sağ olun gəldiyiniz üçün, bu dəyərli məsləhətləri və məlumatları tamaşaçılarımızla və bizimlə paylaşdığınız üçün. Bizə ayrılan vaxt yekunlaşır. Ağız boşluğunda anadan gəlmə və sonradan qazanılan problemlərdən danışırdıq. Sizə faydalı ola bildiksə, nə xoş bizə. Sağ olun, öz-özə yaxşı baxın. Doktor, təşəkkür edirik. Çox sağ olun.